Azərbaycanda partiya sədri həbs edilib. Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev xüsusi ittiham qaydasında həbs edilib. Bu barədə qərar Yasama rayon məhkəməsində elan edilib. Qərara əsasən Əli Əliyev barəsində 5 ay həbs cəzası verilib. Partiya rəhbəri Kürdəxanı həbsxanasına yerləşdirilib. Qeyd edək ki, Dövlət Sərhəd Xidmətinin Mi-17 tipli helikopterinin Xızı ərazisində qəzaya uğraması nəticəsində yaralanan polkovnik leytinant Emil Cəfərov və kapitan Ramin Əbdiyev VIP sədri Əli Əliyevi xüsusi ittiham qaydasında məhkəməyə veriblər. Çünki Əli Əliyev yaralanan hərbiçilərə inanmadığını və helikopter qəzasının nəsə təxribat xarakterli olduğunu iddia etmişdi. Yaralanan hərbiçilər məhkəməyə müraciət ediblər ki, Əli Əliyev onlara böhtən atıb. Qeyd edək ki, Əli Əliyev son zamanlar hakimiyyəti və xüsusilə prezidenti sərt tənqid edirdi.